Moskvada artıq ənənə halını almış ölümsüz alay yürüşü Böyük Vətən müharibəsində qələbə bayramını el şənliyinə çevirməkdədir. Ölümsüz alay yürüşünün əsas məqsədi isə keçmiş sovet xalqlarını birləşdirmək. Bu bayramı bir yerdə keçirmək olmasına baxmayaraq, qırmızı meydanda qalmaqal yaşandı. Həmişə olduğu kimi, yenə də ermənilər təxribatçı rolunda çıxış etdilər. Meydanda qondarma Dağlıq Qarabağ Respublikasının bayrağını dalğalandırmaq qərarına gəldilər. Əlbəttə ki, azərbaycanlılar bu hadisəyə biganə qala bilməzdilər və qalmadılar da. Rusiya-Azərbaycan Gənclər Birliyi, Ümumrusiya-Azərbaycan Konqresi, Azərbaycan Mədəniyyətin İntibah və İnkişaf Fondu və Azərbaycan Slavyan Gənclər Təşkilatının nümayəndələri məsələyə dərhal müdaxilə etdilər. Rusiya hüquq mühafizə orqanları azərbaycanlıların kəskin etirazını görərək, Rusiya-Azərbaycan Gənclər Birliyinin təkidi ilə ilk öncə qondarma Dağlıq Qarabağ Respublikasının bayrağını kənarlaşdırıb, məsələyə aydınlıq gətirmək istədilər. Qalmaqalın böyüdüyünü görən hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerinə yüksək rütbəli zabitləri çağırdılar. Zabitlər gələrək hadisəni araşdırıb, təxribatın qarşısını almaq məqsədi ilə qondarma Dağlıq Qarabağ bayrağının ölümsüz alayda dalğalanmayacağını qərar aldılar. Beləliklə, həm azərbaycanlılar, həm də yeganə Azərbaycan mətbuatı olaraq hadisə yerində iştirak edən kanalımız qarşısında zabit söz verərək, bu bayraq bu meydanda dalğalanmayacaq, deyən hüquq mühafizə orqanının yüksək rütbəli zabiti azərbaycanlıları əmin edərək yollarına davam etmələrini xahiş etdi. Которые, например, в Баку, там, в Азербайджане, а мы в России. В России это не запрещено. Как? Почему? Почему не будет? Почему не будет? Каких? Мы будем жаловаться. Почему азербайджанский флаг должен быть? Почему не будет? Нет, ну вы сейчас... Хватит. К нам у каких-то людей есть какие-то вопросы, вы должны понять, соответствует закону. Мы не допускаем. Как не допускаете? Все, до свидания. Почему? Все, сказали и сделайте. Xalq yürüşündə iştirak edən azərbaycanlılar hadisə yerindən ayrılaraq ölümsüz alaya qoşuldu. Maraqlı məqam isə bundan sonra başladı. Ermənilər ilk öncə hüquq mühafizə orqanları tərəfindən mühasirəyə alındı. Bir müddətdən sonra azərbaycanlıların getdiyini düşünən, zabit söz verən zabit erməniləri qondarma Dağlıq Qarabağ bayrağı ilə ölümsüz alayda iştirakına icazə verdi. Bütün millətlərin nümayəndələrinin qırmızı meydanda sərbəst şəkildə iştirak edərək, bayramlaşdığı halda ermənilər Rusiya xüsusi təyinatlı polis dəstələrinin əhatəsində ictimaiyyətdən təzirli şəkildə bayramın iştirakçısı oldu. Понятно, хорошо. İqbal Rüstəmov, Sərxan Sadiqi, İntiraz, Moskva.